Uzun illər təmirsiz vəziyyətdə olan Salyan Neftçala avtomobil yolu yenidən qurulur. Qısa müddətdə yolun 7 kilometr hissəsində asfalt döşənərək hazırlıq vəziyyətinə gətirilib. Uzunluğu 45 kilometr olan Salyan Neftçala avtomobil yolunda 20 ildən çoxdur ki, əsaslı təmir işləri aparılmayıb. Nəticədə yolun əksər hissəsində çala çuxurlar olduğundan nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaranır, avtomobillər tez-tez sıradan çıxırdı. Avtomobil yolunun belə bir vəziyyətdə olması sakinlərin narahatlığına səbəb olurdu. Nəhayət, yerli sakinləri narahat edən bu problem bu günlərdə öz həllini tapıb. Artıq bir neçə gündür avtomobil yolunun Neftçala rayonu ərazisində asfaltlaşdırılmasına başlanılıb. Bunun üçün əraziyə kifayət qədər müxtəlif təyinatlı texnika və işçi qüvvəsi cəlb edilib. Bizim canımızı qurtardı. Buradan bayana yaşayış yox idi, taksi getmirdi. İndi hər şey qaydasındadır. Yolla bağlı o deyə bilərik ki, rahatlığımız çox gözəlləşib. Maşın əziyyət çəkmir. Özümüz rahat istədiyimiz kimi istifadə edə bilirik. Enə 10 metr olan avtomobil yolunun 7 metrində 2 qat asfalt döşənilir. Yaxın vaxtlarda işlərin başa çatdırılması nəzərdə tutulub. Tam asfalt örtüyü döşəndikdən sonra 30-dan çox yaşayış məntəqəsinin sakinləri bu yoldan rahatlıqla istifadə edə biləcəklər. Aytən Sakitqızı, Vüqar Məlikov, Neftçala.